Yaxşı oğlanlarım, yaxşı oğlanlarım. Uşaq oğlanlara yer vermədilər. Çətirək çinə tez oğlaş qoşdular. Hamısı məhv elədi. Elə oğlanım da özüm batırmıyor. Bir daş altı əməliyyatını biz eləyə bilmədik. Bu boyda millətlə deyəmək elə. Elə fikirləşirəm ki, bir kilisi burada bir yaşamdan sonra keç bir sözüm yox. Mən ölən günə kimi vuruşacağım, ölən günə kimi. Ölən günə kimi əlsə kəsib eləm. Özümüzü yenə qayda baxdığımı minib gedim, xırda xırda qıraqlardan girib, kişinin üçün öldürüyüm, yürəyəmi sakitləşdirir sayda. Mən sözüm bu. Heç bir sözüm ondan başlayıb. Çox sağ olun abi. Heç bir razılığım yoxdur, ömür boyda ağlayacağım. Ömür boyda mən dinləyəcəm. Hər halda qələbə inanırıq.